Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bakıda 17 yaşlı oğlan yaşadıkları binanın 10. mertəbəsindən yıxılıb. Milli Az-Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 2004-cü il təvəllüdlü Ağaverdi Ağaverdiyev ehtiyatsızlıqdan eyvandan düşüb. Yaxınları tərəfindən xəstəxanaya yerləşdirilən Ağaverdiyev bugün səhər saatlarında dünyasını dəyişib. Faktla bağlı araşdırmalara başlanılıb.